Mən AmerikaPress.com xəbər informasiya portalının rəhbəri, hazırda həbsdə olan Raul Sultanov olaraq bütün aidiyyatı qurumlara, xüsusən də həm məhkəmə şurasına, ölkə başçısına, baş prokurorluğa müraciətlə müraciət edərək bildirirəm ki, hazırda tərəfindən verilmiş apellyasiya şikayəti üzrə Bakı Apellyasiya Məhkəməsində hakim Rizvan Səfərovun sədrliyi bağlanır və yekun məhkəmə günü 1 may 2019-cu il tarixə təyin edilmişdir. Məhkəməyə müraciət etməkdən məqsədim cəzanı çəkilməmiş hissəsinin daha yüngül cəza növü ilə, yəni ya pul cəriməsi və ya azadlığın məhdudlaşdırma cəzası ilə əvəz edilsin. Çünki mən müştəlqədən birinci qrup əlilən, mənə qarşı heç bir şikayət və tələb yoxdur. Həmçinin barəmdə olan cinayət işi üzrə zərər çəkən şəxs tanınmayıb. Bundan əlavə cəzaçəkmə müəssisəsi tərəfindən müsbət xarakterizə edilirəm və s. Və mən bugünkü gün bütün dövlət orqanlarını, aidiyyatı qurumları, məsələyə ədalətli yanaşmalarına çağırıram. İşin düzgün, hər tərəfli, tam da obyektiv araşdırılmasını xahiş edirəm. Çünki bildiyiniz kimi, bugünədək məhkəmələrə etdiyim müraciətlərin hər biri hüquqi səmərəsiz olub və mənim məhkəmələrə olan inamım konkret olaraq həm sarsılıb, həm də məndə inamsızlıq yaranıb. Amma ölkə başçısının sonuncu 3 aprel tarixli fərmanından sonra belə bir ümid yaranıb ki, Bakı Apellyasiya Məhkəməsinin hakimi Rizvan Səfərov məsələyə ədalətli və hüquqi qiymət verəcək.